Ötən gün qanunsuz erməni silahlı dəstələri tərəfindən açılan snayper atəşi nəticəsində şəhid olan Azərbaycan ordusunun hərbi qulluqçusu əsgər Həmzəyev Əfqan Bəhmənoğlu Göranboy rayon Borsunlu kəndində vida mərasimi keçirilir. Mərasimdə şəhidin yaxınları, ictimaiyyət nümayəndələri, hüquq mühafizə orqanlarının əməkdaşları və sakinlər iştirak edirlər. Şəhid Borsunlu kənd qəbristanlığında dəfn olunacaq. 19 yaşlı Əfqan Həmzəyev bir il öncə həqiqi hərbi xidmətə gedib, onun həqiqi hərbi xidmətə başa vurmağa 6 ay qalıbmış. O, ailənin tək oğlu olub.